Qarın Təhlili və Kommunikasiya Mərkəzində ölkədə kənd təsərrüfatı məhsullarının istehsalına və emalına dair strateji yol xəritəsinin icra vəziyyəti müzakirə olunur. Biz mərkəzindən birbaşa bağlantı yaradırıq. Hal-hazırda konfransda müzakirələr aparılır. Bugün qida təhlükəsizliyi sahəsində aparılan institusional islahatlar, bu sahədə qanunvericiliyin təkmilləşdirilməsi, bu sahədə dövlət proqramının qəbul edilməsi və dövlət proqramının təkcə qısa yox, həm də ki, orta və uzun müddətli hədəflərinin, tədbirlərinin müəyyənləşdirilməsi xüsusi vurğulanmalıdır. Bu, tarladan süfrəyə qədər dəyər zəncirində qida təhlükəsizliyi sisteminin, bu ekosistemin bir tərkib hissəsi olaraq dinamik inkişafını təmin edəcəkdir. Kənd təsərrüfatı sahəsində ixraca dəstəyin verilməsi, bazar infrastrukturunun yaradılması, institusional islahatlarla bağlı cənab prezidentin tapşırıqları uğurla icra olunur və nəticə göz qabağındadır. Ən vacib məsələ kənd təsərrüfatının ümumdaxili məhsulun artımı göstəricisidir ki, bu göstərici üzrə artıq qeyd elədiyimiz kimi 6,3%-lik artım tempi qeydə alınmışdır və ilin sonuna qədər biz gözləyirik ki, bu artım tempi özünü qoruyacaq və əvvəlki illərdə də cənab prezident tərəfindən istər maddi texniki bazanın gücləndirilməsi, istər uzun illik əkmələrin həyata keçirilməsi öz sözünü deyəcəkdir. Məsələn, üzüm istehsalının 37%-dən artıq artması bilavasitə bax dediyimiz bu islahatların nəticəsidir. Son dövrlər isə artıq elektron kənd təsərrüfatı, liberallaşma, institusional islahatlar, qanunvericiliyin təkmilləşdirilməsi xüsusi olaraq vurğulanmalıdır. Mən kənd təsərrüfat islahatlarından danışarkən bir məqamı da xüsusi vurğulamalıyam ki, bu da kənd təsərrüfatında artıq tədqiqatlarla praktikanın vəhdətinin təmin edilməsidir. Bu, dünyada qəbul edilmiş research and development yanaşmasıdır ki, artıq kənd təsərrüfatı elmi əsaslarla fəaliyyət göstərir və cənab prezidentin yanında son müşavirədə cənab prezident bu yanaşmanı xüsusi vurğulamışdır ki, kənd təsərrüfatında elmi yanaşmanın tətbiq olunması, yəni burada araşdırmaların aparılması və araşdırmaların nəticəsində islahat istiqamətlərinin müəyyənləşməsi, islahatların həyata keçirilməsi çox düzgün bir yanaşmadır və bu yanaşma artıq gördüyünüz kimi özünün müsbət nəticələrini verir. Belə, bu saata çatdıracağımız xəbərlər bunlardır.